Uşaqların Beynəlxalq Müdafiəsi Günü münasibəti ilə Fövqəladə Hallar Nazirliyinin Gəncə Regional Mərkəzində şəhid uşaqları üçün açıq qapı keçirilib. Uşaqlara yangın söndürmə və xilas etmə texnikası və avadanlıqları təqdim olunub, onların sualları cavablandırılıb. Xilas edicilərin nümunəvi təlimi isə balacalarda böyük marağa səbəb olub. Daha sonra uşaqlar Nazirliyin psixologları tərəfindən təşkil olunmuş intellektual oyun və qrup yarışlarına cəlb olunublar. Tədbir asfalt üzərində rəsim yarışı ilə davam etdirilib. Sonda uşaqlara hədiyələr təqdim olunub, xatirə şəkli çəkdirilib.